Bugündən Gəncə Dövlət Universitetində yay imtahan sessiyası başlayıb. İmtahanın ilk günü tələbələrin yanında valideynlər və kütləvi informasiya vasitəsinin nümayəndələri də olublar, onlara kömək etmək üçün yox, prosesin gedişatını izləmək üçün. Birinci kursların yazılı imtahanında iştirak etməyə gəlmişəm və baxdım, nəzarət elədim, həqiqətən sakit mühit yaradılıb, stabil mühit yaradılıb, çox şəffaf imtahan keçirilir və bir valideyn kimi həqiqətən uşaqlar üçün yaradılan bu şəraitə görə həqiqətən təşəkkürümü bildirirəm. İmtahanlar yazılı şəkildə, mərkəzləşmiş qaydada universitetin idman zalında təşkil edilib. Tələbələrə 5 suala cavablandırmaq üçün 2 saat vaxt verilib. Bu müddət ərzində ictimaiyyət nümayəndələrinə prosesə nəzarət etmək imkanı yaradılıb. Gün ərzində 2 növbədə baş tutan imtahanda ümumilikdə 1000 tələbə il ərzində keçirilən dərsi necə mənimsədiklərini nümayiş etdiriblər. Bizə bilet vasitəsilə 5 sual verilir. Biz həmin sualları yazılı formada yazırıq və bu yazılı formada yazmaq da bizim gələcəyimiz üçün çox parlaq nəticələrin göstərildiyini bildirir. Bugünkü imtahanımız yazılı imtahan olduğu üçün 5 sual bizə verilmişdi bilet şəklində. Həmin 5 sualdan 4-ünü yaza bildim. İmtahanlar tam şəffaf keçirilir. İmtahanlar çox şəffaf şəkildə qurulubdur. Valideynlər hamısı da razıdır rəhbərliyin işindən. Çox yaxşı səviyyədə aparılır. Tələbələrin cavabları kodlaşdırılaraq yoxlanılması üçün imtahan komissiyasına təqdim edilib və bir gün sonra nəticələr məlum olacaq. Təhsil ocağında yaradılan apellyasiya komissiyası isə tələbələrin irad və təklifləri üçün nəzərdə tutulub. Əgər hər hansı bir problem yaranarsa, universitet üzrə apellyasiya komissiyası yaradılıb və imtahan qərargahı fəaliyyət göstərir. İstənilən tələbələr həmin imtahan sualları ilə bağlı müraciət edib öz məsələlərini araşdıra bilərlər. Əgər hər hansı müraciət daxil olarsa, apellyasiya komissiyasının sədri, aidiyyatı kafedra müdürləri və fakültə dekanları iştirakı ilə ixtisası müəllimləri dəvət edib tələbənin suallarını araşdırırlar. Əgər tələbənin iradə haqlı olarsa, onun qiymətinə düzəlişlər edilir. Gəncə Dövlət Universitetində yazılı imtahanlar iyunun 8-də başa çatır. Daha sonra başlanılacaq test üsulu imtahanlar isə iyulun 17-sinə kimi davam edəcək. Elnur Vahidoğlu, Jalə Qurbanova, Emin Məmmədzadə, Gəncə.